İrəli İctimai Birliyinin təşkilatçılığı qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin dəstəyi ilə qeyri-hökumət təşkilatları əməkdaşlarının media və PR bacarıqlarının artırılması layihəsinə start verilib. Göygöldə həyata keçirilən layihənin əsas məqsədi qeyri-hökumət təşkilatları əməkdaşlarının bilik və bacarıqlarını artırmaq, onların fəaliyyətlərinin mətbuat və sosial şəbəkələrə çıxış imkanlarını gücləndirmək, həyata keçirilən təlim və görüşlərlə kütləvin informasiya vasitələri ilə əməkdaşlıq o cümlədən Mövcud əməkdaşlıqları daha da gücləndirməkdir.